Gördüğünüz gibi fısıldayır. Böyle her cürden müdafiyesi oldu. Kısaca mənə demək istəyir ki, uzaqlaş, zəhərləyən dişləməyim. Mən də bu videonu çəkib çox narahat eləmədən uzaqlaşacağım. Bunu göstərmək məqsədim odur ki, hətta ölkəmizin nəzərli ilanı belə sizi dişləməyə çalışmır. Yalnız onu sıxışdırdıqda özünü müdafiə üçün sancır. İndi ona məsafə verəcəm, yavaş-yavaş uzaqlaşacaq. Belə izlədiyiniz üçün təşəkkürlər.